Salam canım izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte karışık tərəvəz, yəni həftə becər turşusu hazırlayırıq. Bəli, bu herkes tərəfindən hazırlanması bilinən bir turşudur. Ancaq gəlin görək, mən nə cür hazırlayıram. Daha sonra da isə şərh bölməsində rəylərinizi yazarsınız. Sizlər də mənim kimi hazırlayırsınız, yoxsa daha fərqli. Bunun için bize lazım olan ərzaqlar 3 ədəd orta boy kələm, 1 ədəd gül kələm, 1 kilo kök, 3 ədəd petruşka, 1 kilo yaşıl şirin biber, 1 kilo kırmızı şirin biber, 1 kilo yaşıl çal pomidor ve 1 kilo tikanlı biber. Arzu edenler kırmızı biber ile gül kələmi istifadə etməyə də bilərlər. Sadəcə mən bu karışık kələm turşusuna onları da yaraşdırdığım için istifadə edirəm. Gördüyünüz gibi bu şekilde kələmi ortadan iki hissəyə bölürəm, daha sonra isə 3-4 yerə daha bölürəm. Daha sonra isə ortasında qalan bərk qalın hissəsini kəsib çıxarıram. Bundan sonra isə nə böyük nə də kiçik olmayacaq şəkildə doğrayıram. Əslində bunun böyük və yaxud da kiçik olmağı sizin öz zövqünüzdən də asılı olan bir şeydir. Kələmlərimin bir hissəsini doğrayıb qaba əlavə etdikdən sonra köklərimi doğramağa başlayıram. Köklərin bu şəkildə baş hissəsini və kök hissəsini kəsib çıxardıqdan sonra yanlarında xoşa gəlməyən qaralıqlar varsa onları da təmizləyib, daha sonra bu şəkildə güllü bir bıçaq kömək ilə onları doğrayıram. Arzu etsəniz normal bıçaq ilə də doğraya bilərsiniz. Sadəcə görünüş baxımından daha yaxşı görsənsin deyə mən bu cür edirəm. Onları da kələmlərin üzərinə əlavə edib keçirəm pomidorları doğramağa. Pomidorların da baş hissəsində olan qaralıqları təmizlədikdən sonra yenidən güllü bıçaq köməkliyi ilə doğrayıram. Doğradıqdan sonra kök və kələmin üzərinə əlavə edib, indi isə keçirəm qırmızı bibarları doğramağa. Bibarları əvvəlcə ortadan 2 yerə, daha sonra isə yenidən 2 yerə, yəni toplamda 4 yerə böldükdən sonra orta hissəsindəki damarları və toxumları təmizləyirəm. Əgər kənarlarında qara olan yerlər olarsa, onları da təmizləyirik. Təmiz olan bibarlarımızı isə bu şəkildə yaray formasında çox da nazik olmayacaq şəkildə doğrayırıq. Doğramış bibarlarımızı da qaba əlavə etdikdən sonra gül kələmimizi doğramağa başlayırıq. Kələmimizin ortasındakı qalın hissəsini kəsib çıxardıqdan sonra gül kələmimizi də bu şəkildə iri-iri doğrayırıq. İndi isə sıra gəldi tikanlı xiyarlarımızı doğramağa. Ortadan iki hissəyə böldükdən sonra bu şəkildə güllü bıçaq köməkliyi ilə doğrayıram və də qaba əlavə edirəm. Daha sonra isə yaşıl şirin bibarları da eynən qırmızı bibarda olduğu kimi toxumlarını və damarlarını təmizləyib yaray formasında doğrayıram, qaba əlavə edirəm. Göyərtilərimizi isə kiçik-kiçik deyil, təqribi 2 barmaq qalınlığında doğrayıb digər ərzaqlarımızın üzərinə əlavə edirəm və bir baş sarımsağı da kubik-kubik doğrayaraq turşumuzun üzərinə əlavə edirəm. Artıq bütün ərzaqları doğranmış olan turşu qarışımımızı böyük bir qabın içərisinə əlavə edib, üzərinə duz əlavə edirəm. Daha sonra isə yenidən turşu qarışımı töküb və üzərinə yenidən duz əlavə edirəm. Duz əlavə etməkdən çəkinməyin, çünki bu turşuya bol-bol duz vurmaq lazımdır. Əgər duzu az olarsa, kələmlərimiz xırt-xırt etməz, çox yumuşaq olar və bu da xoşa gəlməz olar. Nə qədər duz istifadə etdiyimin miqdarını sizlərə deyə bilməyəcəm, çünki mən göz qərarı istifadə etmişəm. Yəni gördüyünüz kimi bir qədər turşu içliyindən əlavə etdikdən sonra böyük bir çömçə qaşıq ilə turşu duzu əlavə edirəm hər tərəfinə, yenidən turşu içliyindən qoyub və yenidən üzərinə duz əlavə edirəm və bütün ərzaqlar bitənə qədər lay-lay bu şəkildə hazırlayıram. Artıq duzlama işləmi də bitdi. Gördüyünüz kimi indidən sulanma baş veribdi. İndi isə üzərini bir qapaq ilə örtürük, qoyuruq bir kənara bir gün boyunca gözləsin. Bu sayədə bir gün boyunca həm kələmin, həm də bibarın və xiyarın suyu çıxmış olacaqdır. Artıq bir gün keçdi və kifayət qədər sulanma vardı.
İndi isə kələmlərimizi kapron qablarımıza əlavə edirik. Siz istəsəniz şüşə balonlara da əlavə edə bilərsiniz. Bunun çox da bir fərqi yoxdur. Sadəcə yığarkən ara-ara sirkələyin və əlinizlə bastırın ki, sıx bir şəkildə yığılmış olsun. Mən də bütün bu ərzaqlar ilə 2 ədəd 5 kiloluq və 1 ədəd də kiçik kapron balon dolmuş oldu. İndi isə turşumuzun öz suyunu balonlara eyni miqdarda əlavə edirəm. Daha sonra isə bir qaşıq çəməkli ilə üzərindən bastıraraq içərisində olan hava baloncuqlarını çıxarmaq istəyirəm. Kiçik ədəd balonun üzərinə bir xörək qaşığı turşu duzu əlavə edib, sonra isə üzərinə bir salafan əlavə edib, turşunu bir qədər aşağı sıxıram ki, ərzaqlarımız quruda qalmasın. Və yenidən böyük balonların da üzərinə eynən bu qaydada bir xörək qaşığı turşu duzu əlavə edib, onların da üzərinə salafan əlavə edirəm. Daha sonra isə qapaqlarını bağlamadan bir kənara qoyuram. Çünki 5 kiloluq balonlarımızın gördüyünüz kimi bir qədər hissəsi susuz qalmışdı. Onların qapağını örtmürük, bir kənara qoyuruq. Bir gün də bu şəkildə qabın içərisində saxlayırıq, sulanmağını gözləyirik. Qablara yığdıqdan bir gün sonra artıq turşularımız kifayət qədər sulanıbdır. Gördüyünüz kimi 5 kiloluq bankalarımızın üzərindən 3-4 barmaq su aşağıda idi. İndi isə artıq tamamilə sulanıbdır. Sual verə bilərsiniz ki, bizdə də su az oldu və bir gün deyil, hətta 2 gündə qablarda gözlədik, sulanma baş vermədi. Bu zaman nə etməliyik? Arzu etsəniz, bir qabın içərisinə duzlu su düzəldirsiniz. Daha sonra isə bir xörək qaşığı və yaxud da turşunuzun çoxluğuna, azlığına görə 2 xörək qaşığı üzüm sirkəsi əlavə edib, sulu turşu qarışımı hazırlayırsınız. Daha sonra isə turşunuzun üzərinə əlavə edirsiniz və üzərinə yenidən bir salafan qoyub, turşunuzu bir qədər aşağı sıxdıqdan sonra qapağını bərk-bərk bağlayırsınız. Bugünlük məndən bu qədər. İnşallah videom sizlər üçün faydalı olmuşdur. Əgər videomu bəyəndiyseniz like etməyi, hələ də kanalıma abunə deyilsəniz, abunə olub zil işarəsini açmağı unutmayın. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşənədək.